Deməli, dəyərli vətənlər, təcili olaraq İlham Əliyev hakimiyyətinin qətliamı ilə bağlı təcili bir xəbəri sizin nəzərinizə çatdırmaq istəyirəm. Nələr baş verir, heç xəbəriniz yoxdur. Əvvəla onu deyim ki, heç kimin yolu xəstəxanaya düşməsin. Bax, bunu mən sizdən artıq dərəcədə xahiş edirəm, çünki məlumat belə gəlib. Bu, dövlət səviyyəsində aparılan bir işdir. Baxın, hələ belə deyim də, bir balaca qızdırması, öskürək və ya koronavirusun əlamətləri varsa, heç nə ambulans çağırın, nə də xəstəxanaya gedin. İnanın, ora getdiniz elə bil ki, öldünüz də. Gedin, ora getməli öncə qəbrinizi qazın da, elə bir şeydir. Çünki bu dövlət səviyyəsində bu İlham Əliyev hakimiyyəti o qədər qaniçəndir ki, bütün xəstəxanalara göstəriş verilib ki, koronavirusdan gələnləri hamısını ağzına oksigen aparatı qoşub öldürün. Baxın, indiyənə kimi görmüsünüz mü? Koronavirusla müalicə alan kimsə sağalıbdır. 100 nəfərdə bir nəfər ola ya olmaya, o da kibirsiz nətər. O da ailəsi onu dartıb çıxardıb oradan, canını vaxtında qurtarıbdır. Yəqin bir dəqiqə indi bu videoda izləyəndə mənim sözümə təsdiq verərsiniz ki, bəli, mənim qonşum ya qohumum öldü, getdi öldü və yaxud da bu gün də yatır. Əvvəl sağlam idi, indi daha da reanimasiyaya düşübdür, komadadır. Yəni belə hallar. Ona görə nəzərə alsaq ki, hələ Azərbaycanda Azərbaycan həkimləri həkim deyil, cəlladdır və üstəgəl Əliyev hakimiyyəti belə bir göstəriş veribdir xəstəxanalara. İnsan dünyada bu, ümumiyyətlə dünyada bu yeni dünya düzəni sistemi deyirlər. İnsan sayını azaltmaq. İlham Əliyevin bu könlüncədir, ürəyincədir insanların sayını azaltmaq üçün elə birinci Azərbaycandan başlasınlar. İlham Əliyev üçün bilirsiniz nədir? Nə qədər insan öldürmək onun üçün bir o qədər qürur verici bir şeydir. Ona görə, ay Azərbaycan xalqı, çalışın elə evdə müalicə olun. Heç kim xəstəxanaya getməsin. Fərqi yoxdur. Ya korona əlaməti olsun, ya hansısa başım ağrıyır, oram ağrıyır, buram ağrıyır. Getməyin, xəstəxanalara getməyin. Xəstəxanalardan uzaq olun, uzaq olmağa çalışın. Ev şəraitində müalicə olunur. Bir balaca xəstəliyiniz, qripiniz və koronavirus sizdə varsa, ev şəraitində müalicə olun. Mən sadəcə mənə gələn məlumatı dedim, çatdırım ki, mənə dedilər ki, heç kim xəstəxanaya getməsin. Hətta belə deyim, boykot eləyin xəstəxanaları. Əgər getsəniz belə, lap belə, daha belə deyim də, vacib halsa özəl xəstəxanalara gedin. Dövlət xəstəxanalarına getməyin. Bunu mən sizin nəzərinizə çatdırdım. Bəyənin, paylaşın ki, bütün Azərbaycan xalqı xəbərdar olsun. Cəllad Əliyevlər soyqırımı davam edir.